Salam, hər vaxtınız xeyir olsun həmkarlar. Bugünkü mövzumuz illik və gündəlik planlaşdırma haqqında olacaqdır. İlk öncə keçək illik planlaşdırma haqqında məlumat verməyə. Yadda saxlayaq ki, illik planlaşdırma bəzən perspektiv planlaşdırma adlandırılır. İllik planlaşdırma müəllimin ilin sonunda şagirdlərdə hansı təlim nəticələri əldə edəcəklər öyrənmək üçün hansı fəaliyyətləri həyata keçirəcəklər, hansı qiymətləndirmə növlərindən istifadə edəcəklər və s. hamısı müəllim tərəfindən əvvəlcə planlaşdırılır. Gördüyümüz kimi bu qarşınızda gördünüz cədvəl illik planlaşdırmanın cədvəlidir. 1-ci standartlar. Yəni ki, müəllim ilk öncə illik planlaşdırmasında İlərində hansı standartları reallaşdıracaqsa, həmin standartları seçib illik planlaşdırmasına qeyd etməlidir. Daha sonra gəlir tədris vahidləri. Tədris vahidləri deyiləndə, burada bölmələrdən söhbət gedir. Məsələn, coğrafiyada atmosfer bölməsi, hidrosfer bölməsi və s. Əgər mən artıq burada standarta uyğun atmosfer bölməsini seçmişəmsə, mövzu hissəsində də Mövzular atmosfer bölməsinə aid olan mövzularla rahat etməlidir. Daha sonra isə digər bölmələrə keçdikcə həmin bölmələrə aid mövzular keçirilməlidir. Daha sonra inteqrasiya gəlir. İntegrasiya fənlərin bir-biri ilə, həyatla və yoxsa da eyni fənninin bölmələri arasında, mövzular arasında əlaqələndirmədən söhbət gedir. Artıq biz inteqrasiyanı mütləq əvvəlcədən müəyyən etməliyik. Yəni ki, bu gün mən belə deyə də, inteqrasiya şagirdin beyinində dünyanın bütöv və bölünməz obrazını formalaşdırır. Məsələn, belə deyək, biz tarix dərsinə şah İsmail Xətai'nin belə deyək, döyüşləri haqqında, fəaliyyəti haqqında keçəndə ədəbiyyatdan onun dəhnənamələri haqqında da danışsaq, Artıq uşağın beyinində şaysmal xətai haqqında bütöv və bölünməz obraz formalaşacaqdır. Ona görə də inteqrasiyanı əvvəlcə də müəyyən etmək vacibdir. Daha sonra gəlir resurslar. Resurslar təhlim nəticələnə reallaşdırmaq üçün bizə lazım olan maddi-texniki bazadan söhbət gedir. Yadda saxlayaq ki, resurslara müəllimin şəxsi əşyaları, sinif jurnalı, metodik vəsait aid ola bilməz. Bunları biz resurs götürə bilmərik. Resurslar dərsliklər, xəritələr, atlaslar, işvərəqləri, bir sözlə şagirdlərin belə deyək də tədqiqatı zamanı lazım olan əşyalar olur resurslar. Amma yenə də deyirəm, yəni, bunu yadda saxlayaq, müəllimin əşyaları, sinif jurnalı, metodik vəsait. Bunlar e dərsə hesab edilmir. Qiymətləndirmə. Əlbəttə ki, bir-iki məktəb daxili qiymətləndirmənin 3 növü var. Formativ, diaqnostik və summative. Biz əsasən ilin əvvəlində diaqnostik qiymətləndirməni həyata keçiririk. Yəni diaqnostik qiymətləndirmənin də məqsədi müəllimin planlaşmasına kömək etməkdir. Müəllimə bələdçi rolunu oynayır. Şagirdlərin ilkin səviyyəsini, onların hansı vəziyyətdə olduğunu müəyyən etməyə bizə köməklik göstərir. Gündəlik keçirəcəyimiz dərsdə əlbəttə ki, qiymətləndirmədə formativ qiymətləndirmə qeyd edəcəyik. Nə vaxt ki biz summatiq qiymətləndirmə keçirəcəyik, onda isə e, kiçik summatiq və ya uxta böyük summatiq qiymətləndirmə qeyd edəcəyik. Növbətə gəlir saat. Saat artıq ə, biz hansı mövzunu neçə saat ayıracağıq. O qeyd olunur. Sonda isə tarix. Tarixdə isə hansı mövzunu hansı tarixdə keçəcəyimizi qeyd edirik. Perspektiv planlaşdırma aparmağın məqsədi ilə müəllim üçün zəruri hesab edilən bacarıqlar mövcuddur. Deməli ilk öncə müəllim bayaq dediyim kimi standartları müəyyən etməlidir. Standartlara uyğun tədris vahidi və mövzular üzrə dəqiqləşmələr aparılmalıdır. Yəni ki, mən hansı standarta uyğun, hansı bölməni və mövzuları tədris edəcəyəm. Müəllim ilk öncə bunu müəyyən etməlidir. Daha sonra müəllim tədris vahidələrinin və mövzuların ardıcıllığını müəyyən etməlidir. Yəni müəllim kitabda tutaq ki, hansı bölmə, hansı bölmənin ardınca verilib, hansı mövzuların ardıcıllığı necədir, bunu mütləq əvvəlcədən möyənnidib illik planlaşdırmasında qeyd etməlidir. Daha sonra inteqrasiya imkanları, yəni hansı fənnən inteqrasiya etmək olar və yoxsa da e, nə bəyləm hansı mövzuları bir-birinə inteqrasiya etmək olar, onları da əvvəlcədən müəyyən etməlidir. Əlavə resursları müəyyən etməlidir. Hansı resurslardan istifadə edə bilər? Daha sonra vaxt bölgüsünü düzgün aparmalıdır. Məsələn, əgər bir az ağır fəndisə, ona daha məsələn 2 saat versin, daha rahat dərslərə isə 1 saat. Amma əlbəttə ki, yəni müəllim baxmalıdır ki, onun yarım il ərzində və ya udu il ərzində fənninə neçə saat ayrılıb. Yəni bunu da mütləq nəzərə almalıdır. 6 təhsil məqsədlərinə görə fəaliyyətlərin qiymətləndirmənin növlərini müəyyən etmək. Bax dediyim kimi, yəni hansı qiymətləndirmədən istifadə edəcək? Formativ, summativ, diaqnostik. Bunu da əvvəlcədən müəyyən etməlidir. Və tədris vahidi və mövzuların ardıcıllığının biz quran zaman aşağıdakı sıralamağa belə deyildi ehtiyac var. Yəni bunları biz nəzərə almalıyıq. İlk öncə xronoloji ardıcıllıq. Yəni biz tədris vahidlərinin, qoyaq mövzular quran zaman mütləq xronoloji ardıcıllığı göz deməliyik. Daha sonra sadədən mürəkkəb ardıcıllığı, yəni biz şagirdə ilk öncə mürəkkəb mövzunu keçək, daha sonra sadə keçək, bunun heç bir effekti yoxdur. İlk öncə sadə keçilməlidir ki, şagirddə ilkin belə deyək, təsəvvürlər, anlayışlar yaransın, daha sonra isə daha mürəkkəb mövzulara keçmək lazımdır. Və üç məntiqi ardıcıllıq. Məntiqi ardıcıllıq isə artıq mövzuların məntiqi şəkildə düzülməsidir. Belə deyə də mən bir mövzu atmosfer bölməsində keçim yağıntılardan daha sonra gedib biosfer bölməsindən tutaq ki canlar aləmlə ikisin bu düzgün deyil. Burada artıq məntiqi əlaqə qurulmub. Hansı bölmədirsə onun daxilində olan mövzulardan biz ardıcıl olaraq keçməliyik və sadədən mürəkkəbə xronoloji ardıcıllıq bu bunların hər birini gözləməliyik. Məlimət daha sonra standartlar qrupuna əlavə standartlar daxil edə bilər mövzuları dəyişə və ya artıra bilər. Yəni istəsə ə, özündən əlavə mövzular artıra bilər. Məsələn biz ə, bu il elə Qaraqabğ Azərbaycan dır mövsünə əlavə etdik. E, yəni müəllim bunu artıra bilər və ya hər hansı bir tarixi günlərdə özündən əlavə mövzular əlavə edə bilər. İntegrasiya üçün imkanları müəyyən edə bilər resurslar seçə bilər, mövzular üzrə vaxt bölgüsünü dəyişdirə bilər. Yəni hansı mövzuya yəni, neçə saat verə, verəcəksə, onu özündən müəyyənləşdirə bilər. Yəni illik planlaşdırma haqqında bu qədər. Gündəlik planlaşdırma artıq dərsin gündəlik planlaşdırılmasıdır. Şagidlərin dərsinin sonunda hansı təlim nəticələrini əldə edəcəklər? onu əvvəlcədən artıq müəllim müəyyən edir və yadda saxlamaq lazımdır ki, təhsil nəticələrini mütləq şagirdlərin nəzərinə çatdırmaq lazımdır. Gündəlik planlaşdırmada da aşağıdakılar qeyd olunur. Yadda saxlayaq, standartlar qeyd olunur. Məqsəd, dərsin məqsədi qeyd olunur, yəni ki, bu gün şagirdlər hansı məqsədləri reallaşdıracaqlar? İstər standart, istər məqsəd, həddən artıq çox qoyula bilməz. Maksimum 1-2 dənə standart qoymağımız bəs eləyir. Məqsəddə 2-3 dənə. Bundan artıq qoymaq düzgün deyil. Çünki onsuz da 1.45 dəqiqə ərzində 3 dənədən artıq təlim nəticəsini reallaşdırmağa mümkün deyil. Və yada saxlayaq ki, məqsəd standartdan çıxarılır, amma standartın özünü dəyişmədən birbaşa məqsədçi kimi istifadə etmək olmaz. Daha sonra mövzuları qeyd etməliyik, inteqrasiyanı, iş formasını, iş forması, yəni ki, biz fərdi işdən istifadə edəcəyik, qruplama, kollektivləmi, cütlərləmi hansından istifadə edəcəyimizi əvvəlcədən müəyyən edirik. İş üsulu, yəni ki, hansı iş üsulları ilə akvarium var, biböv var, rol oyunlar və s. hansından istifadə edəcəyimizi əvvəlcədən qeyd etməliyik. Resurslarda yenə də Məsələn, xəritə ola bilər, atlas ola bilər, əlavə jurnal ola bilər və s. Bunlar da biz əvvəlcədən qeyd edirik. Gördüyünüz kimi, illik planlaşdırmadan fərqli olaraq gündəlik planlaşdırmada artıq tədris vahidlər, yəni bölmələr qeyd olunmur. Və bildiyimiz kimi, fəal dərsinin də 7 mərhələsi var: motivasiya, tədqiqatın aparılması, məlumat mübadiləsi, məlumat müzakirəsi, ümümləşdirmə və nəticə yalnız tətbiq etmə və qiymətləndirmə. Bu haqqında dərsin mərhələləri haqqında bizim YouTube-da video dərsimiz var. Ona görə bular haqqında əlavə danışmaq istəmirəm. Və yadda saxlayaq ki, planlaşdırmaya yeni bir yanaşma var, geriyə planlama. Geriyə planlama nə deməkdir? Yəni ki, biz nəticəni sonda alırıq. Şəkildə diqqətlə baxsaq, baxın biz nəticəni sonda almağımıza baxmayaraq, artıq biz ilin əvvəlində müəyyən edirik ki, Hər dərsdən əvvəldə müəyyən edirik ki, bu gün şagirdlər hansı nəticələri əldə edəcəklər. Nəticə şagirdlərin dərsin sonunda əldə edəcəyi bilik və bacarıqlardır, yadda saxlayırıq. Daha sonra görürsünüzmü, qiymətləndirmə. Yəni ki biz hansı qiymətləndirmə növündən istifadə edəcəyik, onu da əvvəlcədən müəyyən edirik. Qiymətləndirmədə şagirdlərin təhsil nəticələrini nədir ədə reallaşdığını, e, yəni hansı səviyyədə reallaşdırdıqlarını müəyyən etmək üçün həyata keçirilir. Daha sonra gəlir fəaliyyət. Fəaliyyət isə yəni biz bu dərsi necə keçəcəyi, hansı üsullardan, hansı formalardan istifadə edib keçəcəyi vəsaiti. Bu da onların <coughs> belə deyim, onlar qeyd olunur. Və gördünüzmü, burada da mən qeyd eləmişəm təlim nəticələri nədir, qiymətləndirmə fəaliyyətlər bu haqda da artıq məlumat verdi. Bugünkü dərsimizdə bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Hansı ki mövzular qalıb, onları da hazırlayıb YouTube-a yerləşdirəcəm. Diqqətinizə görə çox sağ olun.